Bura bak Sərvər, doğrusunu de, yoksa sen aşık olmuşsan. Ha? Hiç bilirsen mi Vâqif burada ne deyir? Ne deyir? Ala gözlü, serv boylu dilberim, Hesretin çekdiyim canan, bəri bak. Gece gündüz fikrim, zikrim, əzbərim, üzüldü taqətim, ama bəri bak. Çok çekir hicrini Vâqif-i xəstə, yok yok. Sərvər-i xəstə! Leyl-i nahar, şam-ı səhər, peyvəstə! Ey yanağı lalə, ləbləri püstə! Ağzına bak, şəkkər zəban! Bəri bak! Şairin sözünə kızıl gül cevap verdi. Top çalar! Koy yere düştün, koy bin yere düştün! Tuttum!